Ümumiyyətlə, dərsə gələnlər, gəlməyənlər daha doğrusu, bəziləri düzdür, işə görə gəlmir, vaxt olmur gəlmir, olur da belə insandır. Bəziləri ümumiyyətlə həvəsi yoxdur. Məsələn, görürəm, bir qardaşın orada dərsi gedir, cəmaat burada öz üçün, öz aləmindədir. Həvəsi yoxdur dərsə. Himməsi yoxdur qulasmağa. Bəziləri ada görə, ad kimdir soruşub gedir, onlardandır. Kimdir dərs verən? Məsələn, qardaş deyir, filan vaxtı, filan yerdə dərs olacaq. Ha, kimdir? Ha, bu adla gedir. Yəni, kiməsə xüsusi, məsələn, simpatiyası var adamın, gedir dərsində oturur. Olur da belə insanlar yaxşı başa düşür bunu, onu yaxşı başa düşmür. Dərsə gəlməyənlər müxtəlifdir. Düzdür, var belə, indi qardaş deyir, gəlib dərsdə oturmur, deyir, o mumeyidir, mumeyib. Bu söhbətlər, qardaşım, hamısı boş söhbətlərdir. Mənasız söhbətlərdir. Vallahi, məqsəd yönlü qalan söhbət, hələ də qalıb. Təsəvvür elə, illər keçib, hələ də qalıb. Bunu bilə-bilə saxlayırlar bəzi insanlar, gündəmdə qalsın deyə. Yaddan çıxmağa qoymurlar. Elə ki, yaddan çıxmağa doğru gedir. Gələn həftə filan keçə qulasmaq olmaz, hizbidir, xaricidir. Biraz keçir, yaddan çıxır axı cəmaat. Mövzular dəyişir. Bir qrup keçir, ikinci qrup yenə. Üçüncü qrup yenə filan keç. Gündəmdə qalsın deyə. Yoxsa belə, bunlar hamısı boş söhbətlərdir. Mən yadıma gəlir, vallahi. Bu söhbətlər başlayanda, neçə illər bundan qabaq. Bir zəng gəlib. Deməli, zəng gəlib, danışır. Nəsə danışıb, qutarandan sonra dua eləyir. Deyir, Allah məni və övladlarımı mumeyyilərdən qorusun, onların dərslərindən uzaq eləsin. Məni və övladlarımı. Elə bir şirkdən Allaha sığınır. Şirkdən heç belə qorxmur bəlkə də. Mumeyyilikdən qorxur. Niyə? Bunu eləyənlər eləyib, qardaşım. Hə? Eləyənlər bugünə salıblar. Yəni, sən təsəvvürə deyir ki, belə dua edir də, Allah məni və övladlarımı sənin dərsinə qulaq asmaqdan qorusun. Arzum budur, duam budur mənim. Yəni, mən sənin və övladlarım gələcəkdə sənin dərsinə qulaq asmaz. Mumeyyi məni deyir də. Yəni, Mumeyyi o şirk əhli, nə bilim, indi də o başqa tayfalar var, cəmaat firqə bildiyimiz. Yəni, onu demir də, bu Mumeyyi deyəndə bizi deyir axı. Onlardan biri də mən. Yəni, bu da dua eləyir ki, Allah uzaq eləyir, Allah qorusun məni, mən sənin dərsində oturum, sənin dərsində qulaq asım. Təsəvvür edirsən, xeyr. Şirk, bəlkə də şirkdən bir dəfə belə dua eləməyib öz ailəsi üçün, özü üçün, övladları üçün ki, İbrahim ə.səlamın duası və cünubni və bəniyyə ən nə'budəl asnəm. Belə dua eləməyib bəlkə də, mumeyyilikdən qorxu. O bilmir mumeyyi nədir, qorxudublar. Yiyəcək səni. Dərsə qulaq asma filan gəsin, dərsinə gedmə filan gəsin. Bunlar hamısı boş şeylərdir. O qulaq asmaq məsələsi mən hər dəfə deyirəm, bu çox az adam olar təkdür, kimisə sözünə oturub dursun. İndi hansı zamanda yaşayırsan, hansı vaxtda yaşayırsan, sən deyirsən qulaq asma, yaxşı şey qulaq asma, belə şey yox, o evdə qulaq asır. Təklikdə qulaq asır sənə lazım olanda, lazım olan məsələləri götürür sənə. Yəni, cəmaat içərisində ətrafda deyir, bu mumeyyidir, mən bunlardanam. Bunlar hamısı qiyamət günü onu eləyənlər cavab verəcəklər. Bu işlərlə məşğul olan insanlar özlərini məhrum edən insanlardır. İndi hansı vaxtda yaşayırsan, hansı zamanda yaşayırsan, dəvət edənlər azdır, ehtiyac böyüdür dəvətdə. Yəni, buna olmaz, buna olmaz, buna olmaz. Belə şeylər lazım deyil. Mən yenə deyirəm, bayaq da dedim, heç kimə yalvarmır bizim dərsə qulaq. Heç kimə. Nə sən yalvarırsan, nə də biz yalvarırıq. Asmırsan, dinləmirsən, dünəndən qulaq asma. Səni kimisi elə deyən adam elə qulaq asmasa yaxşıdır elə.
Allah Teala hamısını hamımızı islah eləsin. Bu şeyler boş şeylerdir kardeşim.